Salam əziz tamaşaçılar. Bu günləri mən sizə Elbariz müəllimi təqdim etmək istəyirəm və yeni uğurumla sizinlə bölüşmək istəyirəm. Elbariz müəllim sağ gözündə görməsən kəskin zəif olmasına müraciət etmişdi. Və müayinə zamanı Elbariz müəllimdə yetişmiş katarakt aşkarlandı və Elbariz müəllim əməliyyat olundu. Və istəyərdim ki, Elbariz müəllim bugünkü üçün öz fikirlərinə, öz hisslərinə sizinlə bölüşsün. Mənim 62 yaşım var. Mənim gözümdə mirvari suyu var idi. Gözüm təmiz tutulmuşdu. Mən Ruslan doktora müraciət elədim. O mənə əməliyyat elədi. İndi gözüm lap yaxşı görür. Hamıya da Ruslan doktoru tövsiyə edirəm.